Azərbaycanın şəxsiyyətinə salam. İkinci Qarabağ müharibəsi bitəndən sonra ermənilər üzərindəki proseslər başladı və bu ədalət məhkəməsidir, tarixi məhkəmədir. Nəzərə almaq lazım ki, hal-hazırda 3 erməni cinayətkarı üzərində məhkəmə prosesi gedir. Ludvik Mkrtşyan, Alyosha Xosrovyan və Livan vətəndaşı olan Viken Elcekçiyan. Bütün bu 3 şəxsə qarşı konkret maddələr, cinayət məcəlləsinin maddələri var və hal-hazırda ədalət məhkəməsi öz işini görür. Bu istiqamətə danışmaq istəyir və yaddan çıxarmaq lazım deyir ki, məhz bu proseslə bağlı eyni zamanda Avropada da hansısa bir məqamlara əl atılmalıdır. Təbii ki, yaddan çıxarmaq olmaz. Ümumiyyətlə, hansısa bir müharibə baş verəndə mütləq Avropada hüquq, beynəlxalq hüquq öz sözünü deməlidir. Belə olub, yaddan çıxarmağa dəyməz. Hər halda Yuqoslaviya müharibəsində belə hadisələr baş vermişdi. Elə bu istiqamətə danışmaq niyyətimiz var. Demokratiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənizadə Riyadın intervyuda qonağımızdır. Çingiz, mənim hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Düzünü deyim ki, mən belə bir prosesi çoxdan gözləyirdim. Hətta 1994-cü il atəşkəsindən sonra gözləyirdim, amma 2-ci Qarabağ savaşından sonra oldu və mən bilirəm ki, bu proseslərin hələ sayı deyəsən heç də az olmayacaq. Amma bir qayda olaraq cinayət məcəlləsinin maddələrinə baxanda, rəqəmlərə baxanda, məsəl üçün, o Livan əsilli vətəndaş var idi, Elcekçiyanın 114.3, 214.2, 318.2, eləcə də Ludvik Mkrtşyan və Alyosha Xosrovyana qarşı da konkret cinayət məcəlləsinin maddələri onların qarşısına qoyulub. Ümumiyyətlə, bu maddələr nədir? Nə deməkdir? Bu maddələrin müqabilində onlara hansı cəza gözləyir? Maraqlı sualdır, elə hesab edirəm ki, tamaşaçılarımız da televiziya məkanında verilən məlumatları bilirlər, amma konkret bunların əməli nədir və onları hansı sanksiyalar, cəzalar gözləyir, bununla bağlı mövzumuz onlar üçün də maraqlı olar. Birinci olaraq mən o Livan buzlusu haqqında qeyd edeyim ki, yəni ilk dəfədir ki, Azərbaycanda 2-ci Qarabağ savaşından sonra məhz muzluların üzərində məhkəmə prosesinin keçirilməsi gedir və elə məhz ona tətbiq olunmuş ilk maddə, 114-cü maddə müharibə cinayətləri bölümünə 17-ci fəsilə aiddir Azərbaycan Respublikası Cinayət Məcəlləsinin və orada elə 114-cü maddə məhz muzlularla başlayır və qeyd edeyim ki, müharibə dövründə Ermənistan tərəfi bütün dünyaya hakim salmışdılar ki, Azərbaycan tərəfindən muzlular döyüşür və s. və bunu sübut edə biləcək nə ölü, nə diri, nə hansısa bir foto şəkil təqdim edə bilmədilər. Amma bugünkü canlı mühakimə gedən Livan vətəndaşının mühakiməsində biz artıq Ermənistanın dünya ictimaiyyətini aldatması və Azərbaycanın haqlı olması, əksinə Azərbaycanın dediyi kimi Ermənistan tərəfindən muzluların iştirakının fakt kimi ortaya qoyduq. Və 114-cü maddə müharibə cinayətləri fəslinə aid olan muzluların toplanması, təlim keçməsi və döyüşlərdə iştirak etməsi ilə bağlıdır və burada da cəzalar 9 ildən 15 ilə qədər, yəni cəza görünür məhz bir maddəyə görə. Və mən niyə müharibə cinayətlərini xatırladıram? Əslində Ermənistan bu müharibə dövründə dünya dövlətləri tərəfindən qəbul edilmiş Cenevrə Konvensiyasının, humanitar hüquq olan Cenevrə Konvensiyasının bir çox maddələrini pozublar və bunların içərisində də müharibə cinayətlərinin qaydalarını və adətlərinin pozulması ilə çox ciddi əlimizdə faktlar var. Hələ mən Gəncəyə raket atılmasını demirəm, Bərdəyə raket atılmasını demirəm. Konkret şəxslərə qarşı tətbiq edilən yenə də müharibə cinayətlərinin törədilməsindən söhbət gedir. Və bu Livan vətəndaşının digər maddəsi Azərbaycan sərhədinin qanunsuz keçməsi, silahlı birləşmələrdə iştirak etmə və s. Və ümumilikdə belə hesab edirəm ki, çox ciddi cəza onu gözləyir, amma bunu təbii ki, biz məhkəmənin yerinə konkret cəza deyə bilmərik. Digər iki şəxs Azərbaycan vətəndaşlarına işgəncələr vermiş, xüsusilə qəddarlığı ilə seçilən o iki erməni vətəndaşı, onlar barəsində deməli, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 4 maddəsi ilə ittiham verilib. Birinci maddə 113-cü maddədir, yəni o saxlanılan və azadlığı sair formada məhdudlaşdırılmış şəxslərə qarşı işgəncələrin verilməsidir və proses zamanında zərər çəkmiş qismində tanınan Azərbaycan vətəndaşları müxtəlif illərdə onların tutulması zamanı, onlara qarşı məhz bu şəxslər tərəfindən işgəncələrin törədilməsi, tərcüməsi rolunda hətta Ermənistan xüsusi xidmət orqanlarının binasında tərcüməsi rolunda iştirak edərkən xüsusi qəddarlıqla seçilərək işgəncələrin tətbiq edilməsindən söhbət gedir və burada digər bir maddə 115-ci maddədə onlara tətbiq olunub. 115-ci maddə 2-ci bəndi ilə onlara ittiham elan olub. Bu da müharibə
qanunlarının və adətlərinin pozulması. Bax, bu da yenə gəlir müharibə cinayətləri fəslinə. Bayaq qeyd etdiyim cinayət məcəlləsinin 17-ci fəslində 114-cü maddədən sonra 115-ci maddədə müharibə qanunlarının və adətlərinin pozulması ilə bağlıdır. Və bu da beynəlxalq humanitar hüquqla qorunan maddədir. Və nəzərə alaq ki, Azərbaycan Respublikasının cinayət məcəlləsində bu maddə öz əksini tapıb, ona görə ki, biz Cenevre Konvensiyasını imzalayan dövlətlərdəyik və müharibə qanunlarının pozulmasına görə ona imza atan hər bir dövlətin özündə bu qaydaların pozulması ilə bağlı cinayət məcəlləsinə maddələr əlavə olunub və bizdə də 115.2 maddədə də deməli müharibə qanunlarının bu adətlərinin bu şəxslər tərəfindən pozulması ilə bağlı, yəni maddə burada tətbiq olunub və belə hesab edirəm ki, burada da ciddi cəzalar nəzərdə tutulur 3 ildən 8 ilə qədər. Digər maddə 279-cu maddədir və 279-1-ci maddədə qanunsuz qanunvericilik də üzrəsəm nəzərdə tutulmayan silahlı qruplar və dəstələrdə iştirak etmədiyi və siz bilirsiniz ki, Dağlıq Qarabağ vaxtı ilə adlanan bölgədə erməni separatçılarının hərbi birləşmələri tamamilə qanuna zidd idi. Çünki Azərbaycan dövləti ərazisində Azərbaycan dövlətinin razılığı olmadan hansısa bir silahlı birləşmənin yaradılması məhz bu maddənin tərkibi altına düşdüyü üçün orada separatçıların bütün silahlı birləşmələri məhz bax bu 279-cu maddənin təsir altına düşür. Bu şəxslər də o bölgədə Azərbaycan dövlətinə, Azərbaycan xalqına qarşı silahlı birləşmələrə olaraq vuruşduqlarına görə onlara da deməli həmin maddə tətbiq olunub və burada da 279.1-ci maddədə 3 ildən 8 ilə qədər cəza nəzərdə tutulur. Digər maddə isə 318-ci maddədir. Azərbaycan Respublikasının sərhədlərini qanunsuz pozma, yəni keçid məntəqələrdən kənar və qanunsuz sənədlərlə keçmə olduqda burada da 5 ilə qədər həbs cəzası nəzərdə tutulur. Və qanunda belədir ki, bu maddələr üzrə hökm çıxarılır. Hər bir üzrə müəyyən sanksiyalar tətbiq olunur və sonra toplam şəkildə ümumi bir cəzadan söhbət gedir və belə hesablayıram ki, bunların hər birinin cəzası hardasa bir 20 il civarında olacaq. Çünki artıq bu elə maddələrin biri elə 10 ildən yuxarıda 15 ilə qədərdir və onları da topladıqda belə olur. Və bu layiqli cəzadır. Bilirsiniz, İlqar bəyəm, bayaq siz çox haqlı olaraq qeyd etdiniz ki, biz belə bir məhkəmənin keçirilməsini arzuluruq. Biz belə məhkəmələrin çox sayılı keçirilməsini arzuluruq. Çünki Xocalıda əli qana bulaşmış bu iyrənc cinayətkarlar var. Biz onları da bəziləri hətta həbs olunubdur. Gələcəkdə məhkəmələrin keçirilməsini arzuluruq. Çox sayılı bizim İgid əskərlərimizə, yerli vətəndaşlarımıza, mülki şəxslərimizə qarşı cinayət törətmiş şəxslər var. Baxın siz, Avropa Cenevrə Konvensiyasının 3-cü bəndində əslində 4 konvensiyadır, 4-cü konvensiyasında deyək, qeyd olunur ki, hərbi əsirlərə qarşı qanundan kənar, yəni rəftardan söhbət gedir, onların hüquqlarının qorunmasından söhbət gedir. İndi baxın, görün bu vəhşilər nə ediblər. İstər hərbi əsir olsun, istər elə Cenevrə Konvensiyasının 4-cü konvensiyasında mülki əhalinin təhlükəsinin təmin edilməsi ilə bağlı olan konvensiyanın tələblərinin pozulmasına baxın. Mülki əhalimizi əsir girov götürürlər, aparırlar, işgəncələr verirlər. Hərbçilərimizi əsir götürürlər, aparırlar, işgəncələr verirlər və onlar da özdə bilirlər ki, onlar beynəlxalq humanitar hüququn normalarını və tələblərini pozurlar. Bu vəhşilikdir. Bu təkcə Azərbaycan qanunları ilə təqib olunan cinayətlər deyil. Avropa. Bu həm də Avropa qanunları ilə təqib olunan cinayətlərdir və yeri gəlmişkən yəqin ki, əgər hüquqdan söhbət edirsə, biz Avropa Məhkəməsinə müraciətlə bağlı məsələyə də toxunacaq. Mənə o məqamlar maraqlıdır. Məhz Azərbaycanın cinayət məcəlləsindən bağlı maddələrin hamısını sadaladınız. Bəlli məsələdir ki, ümumi beynəlxalq hüquq və onun da maddələri. Demirəm indi hansı rəqəmləri, nömrələri nəzərdə tutmaq, amma hər halda belə çıxılıyor, hələ elədir. Erməni cinayətkarları konkret olaraq eyni zamanda beynəlxalq hüququ da pozublar və faktiki beynəlxalq hüquqi nöqtəyə nəzərdən də onlar mühakimə olunmalıdırlar. Və mən yenə də Yugoslaviya müharibəsindən sonraki vəziyyəti yadıma salıram. Beynəlxalq məhkəmələr baş verdi. Bəli, Haqa məhkəməsi oldu. Miloşoviçin cəzası. Özünün, hətta bir sıra onların o generallarının məhkəmələri baş tutdu. Və mənə maraqlıdır, biz Avropaya müraciət eləmişikmi? Bu istiqamətdə istəyirəm ki, bilirsiniz, beynəlxalq məhkəmə tamamilə başqa anlayışdır və Azərbaycan onun yürüstüksiyasında deyil, imza atmayıblar. Amma müstəsna hal kimi, yəni BMT-nin təşəbbüsü ilə belə bir məhkəmə keçirilə bilər. Mən elə hesab edirəm ki,
Məhz Gəncəyə gecə raketlərin atılması, özdə iki dəfə atılması, Bərdə şəhərinin raketlərlə vurulması, yüzdən çox mülki əhalinin həlak olması, yüzlərlə insanın yaralanması və evlərinin eşiklərinin darmadağın olunması, eyni zamanda Dublin konferansına görə qadağan olmuş tet və kasset növlü silahlardan istifadə edilməsi də beynəlxalq hüquq normalarının pozulmasıdır. Bütün bunları rəhbər götürərək BMT belə bir təşəbbüsdə ola bilər. Amma olacaqmı? Axı BMT 4 qətnaməsinin icrası ilə bağlı təşəbbüsdə olmadı. Bax, bu maraqlıdır. Amma biz zamanı buraxmadan 2021-ci ilin yanvar ayının 15-də Dövlətlərarası iddia adı altı ilə Avropa İnsan Hüquqları Məhkəməsinə Azərbaycan dövləti Ermənistan dövlətini məhkəməyə verib və orada elə bugünlər üçün yəni bizim üçün aktual olan və həm də kədərli olan iki jurnalistimizin itirilməsi ilə bağlı, minalanmış sahələrlə bağlı məsələ də Avropa İnsan Hüquqları Məhkəməsinə verilmiş iddiada öz əksini tapır və orada dördüncü bətdə məhz bu xəritələrin, minalanmış sahələrin xəritələrin Azərbaycana verilməməsi ilə bağlı çoxsaylı soydaşlarımızın öz ata-baba torpaqlarına qayıtmaq imkanının məhdudlaşdırılmasından söhbət gedir və Ermənistan tərəfi bunun həll edilməsi üçün Ermənistan tərəfinə öhdəlik qoyulması tələb olunur. Amma bu yaxınlarda ikinci bir müraciət etdik və elə bu hadisələr zəminində və ikinci müraciətdə Azərbaycan tərəfi beynəlxalq konvensiyanın, siz bilirsiniz ki, Avropa İnsan Hüquqları Konvensiyası adlı bir konvensiya da var. Bu beynəlxalq konvensiyanın konkret hansı norma və prinsiplərinin tələblərinin pozulması ilə bağlı konkret müraciət ediblər və qeyd edeyim ki, Avropa İnsan Hüquqları Konvensiyasının 2-ci və 8-ci maddələrinin tələbləri burada kobud şəkildə pozulur. İnsanların yəni burada azadlıq hüququ pozulur. Ondan sonra ailə və şəxsi həyatlarının yəni təmin edilməsi, sərbəst hərəkət hüquqları pozulur, yaşamaq hüququ pozulur və s. və eyni zamanda bu konvensiyaya da Cenevrə konvensiyasına bilirsiniz ki 77 və 2005-ci illərdə bir əlavə edilmiş protokollar var. Burada da əlavə protokollar Avropa İnsan Hüquqları Konvensiyasına olunubdur və bu əlavə protokollardan birinci protokolun birinci maddəsi və dördüncü protokolun ikinci və üçüncü maddələrin tələbləri pozulur. Yəni, bilirsiniz, Azərbaycan dövləti üzərinə düşən bütün vəzifəni icra edir və Ermənistanın cəzalanması və beynəlxalq humanitar hüququn normalarının pozulmasını konkret fakt kimi ortaya qoyub. İndi Avropa İnsan Hüquqları Məhkəməsi buna necə baxacaq, nə vaxt baxacaq bu zamanın tələbidir. Amma biz niyə dərhal onun noyabr sazişindən sonra bu addımı atdıq? Bilirsiniz ki, orada prosedur qaydalar çox uzun çəkən bir qaydalardır. Ona görə məhz noyabrdan sonra 1 ay, 15 gün, 1 ay, 20 gün, təxminən 2 ay yaxın bir müddət keçdikdə dərhal Azərbaycan dövləti belə bir iddia ilə çıxış etdi və haqlı olaraq etdi ki, zaman bizim xeyrimizə işləsin. İndi hələ də minalanmış sahələri vermirlər. Mən yeri gəlmişəm bir şey deyim. Bax, bir iki gün bundan önce Erməni polkovnikinin səmimi etirafı ki, 17 maşın mina bastırmışıq. Bu beynəlxalq humanitar hüquqa nəinki arxa çevirməkdir, onu ayaq altına atmaqdır. Necə ola bilər ki, sən müharibədən sonra atəşkəs elan olub, sən geri çəkilərkən bu əraziləri minalıysan ki, mülki əhali və eyni zamanda o ərazidə xidmət keçən əskərlərimiz dinç dövrdə belə zərər çəksinlər. Elə bu yaxınlarda bizim hörmətli fotoqrafımızın da gördünüz ki, Reza Deqatinin də həyatı bir an içərisində yəni həyatını itirə bilərdi, nə baş verdi və belə itkiləri biz çox görəcəyik əgər xəritələr verilməsə. Amma bunun məsuliyyəti təkcə Ermənistan üzərinə düşür. Bunun məsuliyyəti bizim iki gözəl dostumuz olan şəhid jurnalistlərimizin ölümünə, faciəsinə, necə ki, qısaca bir cümlə ilə, yarımçıq cümlələrlə başsağlığı verən beynəlxalq təşkilatların rəhbərləri, beynəlxalq təşkilatların özləri məsuliyyət daşıyırlar. Çünki onlar bu cinayəti, nəinki yerli qanunlarla pozulan cinayətləri, beynəlxalq humanitar hüquq normalarının qanunları ilə pozulan bu qaydaları, bu hərəkətləri gördükdə belə susmağa üstünlük verirlərsə, mən elə hesab edirəm ki, burada məsuliyyəti təkcə Ermənistan daşımır. Həm də buna göz yuman, Ermənistana haqsız olaraq təcavüzkərə dəstək verən qüvvələr də bu məsuliyyəti bölüşməlidirlər. Bax, indi həmin məqama qayıdaq. Bəli, Azərbaycanla bağlı məsələ bəli, məhkəmə gedir hər şey qaydasında. Beynəlxalq hüquq pozulub, konkret. Və beynəlxalq hüquq pozulubsa, belə olan halda məhz beynəlxalq aləmin, beynəlxalq hüququn
keşiyində durmalı olan şəxslərin özlərinin susması artıq sanki bir məqam var da, əgər cinayəti görə bu barədə məlumat vermirsənsə və cinayəti görəndə susursansa, bunların özü artıq bir cinayətdir. Faktiki belə çıxır ki, məhz həqiqətən həmin şəxslər özləri cinayət törətmiş olurlar. İlqar müəllim, mən ona görə dedim ki, bu məsuliyyəti o təşkilatlar, onların rəhbərləri bölüşməlidirlər. Susmaq təbii ki, cinayəti görüb onun qarşısına alınmaması üçün addımlar atmamaq özü də məsuliyyət daşıyır. Ən azı bir mənəvi məsuliyyət var, ən azı vəzifə məsuliyyəti var. Çünki onlar beynəlxalq təşkilat adı altında fəaliyyət göstərirlər və buna görə maliyyələşirlər. Beynəlxalq təşkilata üzv olan dövlətlər, həmçinin Azərbaycan, tutaq ki, indi başqa dövlətlər ora maliyyə vəsaitləri göndərirlər ki, siz haqqı qorumaq üçün burada oturun və əmək haqqı alın. Və belə olan məqamda bunların bax bu məsələyə belə laqeyd yanaşması, hadisənin törənməsindən sonra yarımçıq başsağlığı vermək, yarımçıq çağırışlar etmək və siz gördünüzsə, bir dənə təşkilat mən hələ dəqiq tam görə bilmirəm ki, Ermənistana onun üzərinə yeriməklə məhz xəritəlin verilməsi tələbi ilə çıxış etsinlər. Sərt yox idi. Əslində bu olmalı idi. Axı dünyada jurnalistlər o qədər həssas bir subyektlərdir ki, onlardan bir hadisə baş verəndə dərhal reaksiyalar olur. Amma burada iki jurnalistimizin həyatını məhv eləyiblər. Ailə körpələri atasız qalıblar və belə olan halda bunların susmasını mən başa düşə bilmirəm. Bu susqunluq siz haqlı olaraq deyirsiniz, əslində cinayətdir. Bu susqunluq erməni cinayətinin onlarla bərabər bölüşməsindən keçir. Mən minnətdarım siz, Cingiz müəllim. Çox sağ olun məlumatlara görə. Uğurlar. Demokrasiya və İnsan Hüquqları Komitəsinin sədri, hüquq üzrə fəlsəfə doktoru Cingiz Qənizadə Real İntervyüdə qonaq idi və biz hal-hazırda məhkəmə prosesi gedən erməni cinayətkarları barəsində danışdıq. Bəli, onların hər birini çox ağır cəza gözləyir. Kimsə bəlkə də hisslərə qapılıb deyə bilər ki, yox, onları güllələmək lazımdır və s. Yox, lazım deyil güllələmək. Minalı sahəyə də salmaq lazım deyil. Elementar həmin o cinayət məcəlləsi maddələrindəki olan illəri üst-üstə gələndə Ədalət Məhkəməsinin həqiqətən də onları necə ağır formada cəzalandırdığının şahidi olacaqsınız. Bax, ömrünün sonuna qədər hansısa bir həbsxanada oturmaq onlar üçün həqiqətən çox ağır bir cəza olacaq. Və mən tam əminəm ki, onların heç biri barəsində ekstradisiya barədə söhbət də gedə bilməz. Hətta o Livanlı barədə də. Salamat qalın, əsas odur.